Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 182-ci kiçik maddəsi ilə təqsirli bilinib 4 il azadlıqdan məhrum edilmişdim. 3 ilini həbsxana müddətində keçirdiyim müddətin 1 ili qaldı. 1 ilində Cənab Prezidentimiz İlham Əliyev tərəfindən 28 may Respublika günü münasibəti ilə humanist addım ataraq sərəncamında əfv etdi. Bax, azadlığa çıxırsan, azadlığa qovuşursan, o azadlığın iyisini duyursan mı? Necə bir hissdir? Yaxşı. Hər bir tutsağa şamil olmaq istəyir. Nə üçün də yəni həbs olunmuşdun, nəyə görə tutulmuşdun? Oğurluq talan. Aha. Bax, bundan sonraki həyatını necə quracaqsan, nə edəcəksən, bu bir sənə dərs oldu mu, bu bir... Oldu. Fikrini tam açıqla. Fikrim et. Köhnə vərdişlərindən uzaq durmaq, köhnə tanıdıqlarından uzaq durmaq. Aha.